Xoş gördük dəyərli dostlar, hər vaxtınız xeyirli olsun. Xırdalan şəhəri 8 nömrəli məktəbin tam yaxınlığında, 100-150 metrliyində 3 otaqlı, kupçalı tam mülkiyyət, yəni torpağın da evində kupçası olan həyət evimizi çəkib təqdim eləyirəm. Bura zal hissəsidir. Xudmanı balaca həyəti də var. Məktəblə arası hardasa 100-150 metr olar. Bura mətbəx hissəsidir, pəncərəsi öz həyətinə baxır. Əşyalarla bir yerdə satılır. Elektronika çıxmaq şərti ilə. Bura oldu deməli uşaqlar üçün yataq otağı. Burada nə görürsə əşya hamısı qalacaq. Keçək ikinci yataq otağına. Burada onun böyüklər üçün yataq otağıdır. Bax burada gördüyünüz nə əşya varsa yataq dəstidir, termodur, burada şifanerdir, evdə qalacaq. Bu ev barədə kimin nə sualı varsa bizdən əlaqə saxlasın. Sənəd kupçadır. Qiymət də ki 67.500 manat. Evin istilik sistemi kombidir. Buradan keçirik. Sanitar qovşağını da çəkib təqdim edeyim. Ev yaşayışlı evdir. Hazırda sahibi xaricə köçdüyündən bu evi təcili olaraq satışa qoyub. 5 daş kürsüdədir. Xudmani həyəti də var. Əla bir yerdədir. Yəni nəmişli olmayan bir yerdədir. Əşyalarla bir yerdə 67.500 yalnız elektronika çıxmaq şərti ilə. Bu ev barədə kimin nə sualı varsa bizlə əlaqə saxlasın, bizə zəng edin. Sağ olun.